Deməli, mövsümə allergiyalar özünü müxtəlif şəkillərdə göstərinir. Bu, allergik rinit şəklində və yaxud mövsümü qrip dediyimiz şəkildə də ola bilər. Allergik konyuktivit və yaxud da allergik bronkit, hətta astma önü vəziyyət və yaxud da ki, astma ilə bərabər özünü göstərə bilər. Bəs burada klinika necə olur? Biraz onun haqqında danışaq. Allergik rinitdən, yəni mövsümü qripdən ən çox rast gəlinir. Burun qaşınması, burun axıntısı və xüsusilə də gözlərdə sulanma və qaşınma olur ki, bu zaman bəzən valideynlər və yaxud da ki, insanlar, yəni yetkin insanlarda da bu şikayətlər olduğu zaman yetkin insanlar bunu ciddiyə almırlar, yüngül bir qripin əlaməti olaraq düşünüb keçirlər üstündən və bunun ağırlaşmaları nələrə səbəb ola bilər? Gözdə konyuktivit olduğu zaman, allergik konyuktivit olduğu zaman gözlərimiz qıcıqlanmağa başlayır və qaşınır. Biz əllərimizi hər an dezinfeksiya etmədən, sabunla yumadan, çöldə belə olduğumuzda, gözümüzü qaşıdığımızda əlimizdə olan bakteriyalar, viruslar bizim gözümüzlə təmasa keçir, yəni kontakta olur. Və bu zaman nə olur? Allergik konyuktivitlə yanaşı viral konyuktivitə səbəb olur. Yəni infeksion konyuktivit də müşahidə olunur ki, bu zaman gözdəki fəsadlar daha da ağırlaşmağa başlayır və bu uzun müddət davam etdikcə görmənin zəifliyinə də səbəb ola bilər. Bu zaman mütləq şəkildə göz həkiminin müayinəsinə getmək lazımdır ki, düzgün müalicə alınsın və ev şəraitində heç kim öz başına göz damcılarından istifadə etməməlidir. Çünki gözümüz bizim ən həssas orqanlarımızdan biridir və ən çox qeydinə qalmalı olduğumuz orqanlarımızdan biridir. Mövsüm allergiyalarında yanaşı olaraq allergik bronkit şikayətlərimiz olur ki, bu zaman yüngül şəkildə boğulmalar ola bilər və yaxud öskürəklər ola bilər. Əgər zamanında üzərinə düşünməsə, yəni zamanında səbəb aşkarlanmasa və düzgün müalicə edilməsə, bu daha da ağırlaşaraq ağciyərdə vizinqə, xırıltılara səbəb olur ki, əgər əziyyət çəkən körpədirsə, uşaqdırsa, körpələrimiz nəfəs darlığından əziyyət çəkirlər, hətta dodaqlarının ətrafında bu üç bucaqda sianoza da səbəb ola bilər. Əgər böyük insandırsa, hərəkət məhdudiyyəti yaranır, fiziki aktivliyi geri düşür və ümumiyyətlə iş rejiminə, həyat rejiminə mənfi təsir göstərir. Belə insanlar rahat nəfəs ala bilmədikləri üçün yuxu rejimləri pozulur, baş ağrılarına səbəb olur, iştahsızlığa səbəb olur. Xüsusilə uşaqlar qidadan imtina etməyə başlayırlar və analar səbəbi başqa yerdə araşdırırlar. Bu səbəbdən dolayı, əgər bu şikayətləriniz varsa, yüngül öskürək belə olarsa və yaxud nəfəs darlığı, hər hansısa bir allergik reaksiya varsa, zamanında allergoloqa müraciət etməlisiniz. Səbəb aşkarlanmalıdır və səbəbə uyğun olaraq siz müalicə almalısınız. Bu, simptomatik müalicə də ola bilər, bu, digər müalicə üsulları da ola bilər və unutmamalıyıq ki, istənilən allergik vəziyyətlərdə bizim sağlam yaşamağımız üçün əgər 50%-imiz müalicə üsullarıdırsa, digər 50%-imiz də bizim qorunma yollarımızdır. Mövsüm allergiyalardan bəs necə qorunacaq? Mövsüm allergiyalar bildiyimiz kimi otlara, çiçəklərə, ağacların tozlarına qarşı olan allergik reaksiyadır ki, biz ən çox diqqət etməli olduğumuz, əgər bizim həmin çiçəklərə, ağaclara allergiyamız varsa, mümkün qədər təmasda olmamağa çalışırıq. Meşəyə getdiyimizdə, parka getdiyimizdə, adi həyata belə düşdüyümüz, yəni çıxdığımızda nə etməliyik? Həmin bitkilərin, ağacların xüsusi tozlanma saatlarında çıxmamalıyıq, evdə olmalıyıq, qapı pəncərə bağlı olmalıdır ki, həmin tozlar, allergenlər evə daxil olmasınlar. Bu saatlar hansıdır? Xüsusilə süt çağı saatları və axşama yaxın 6-7 arası olan saatlarda biz mümkün qədər özümüzü ağacların tozlarından uzaq tutmalıyıq. Bundan əlavə bildiyimiz kimi Bakı küləkli şəhərdə tez-tez küləklər olur. Küləkli havalarda körpələrimizi və özümüzü qoruyaq və allergik konyuktivitlərdən qorunmaq üçün isə mütləq şəkildə gün eynəklərindən istifadə edin, amma gün eynəklərindən də istifadə etdiyimiz zaman təmiz şüşə olduğuna diqqət etmək lazımdır. Bu qədər. Özünüzə yaxşı baxın, sağlam olun. Baxımlı videolar hazırlamaq məndən, kanalımıza dəstək olmaq isə sizdən. Videomuza baxdıqdan sonra kanalımıza abunə olmağı unutmayın. Abunə olduğunuz zaman sağ tərəfdəki zınqrov işarəsinə mütləq klik edin ki, hər dəfə yeni videoları yüklədiyimiz zaman sizə bildirişlər daxil olsun.